Bildiyiniz kimi dünən 14 avqust tarixinə bizdə 103 yeni yoluxma qeydə alınmışdır və sağalanların sayı 221 olmuşdur. Əsas bizim üçün çox yəni maraqlı olan rəqəm aktiv xəstə sayımızdır ki, 2024 olmuşdur aktiv xəstə sayımız. Təəssüf ki, 4 nəfər biz dünən itirmişik xəstələrimizdən. Rəqəmlərə əsaslanaraq bəzi fikirlərimiz çatdırmaq istəyirəm. Çünki vətəndaşlarımız bu gündəlik yoluxma sayılarında kiçik artmalar narahat edir. Mən xüsusən qeyd etmək istəyirəm ki, biz açılmaya doğru getdiyimizdə bu kimi artmaları əlbəttə gözləyirik və bunlara hazırlıqlı olmalıyıq. Bu rəqəmlərin nəzarət içində saxlanılması bizim özümüzdən asılıdır. Biz əgər bu açılmalara getdiyimizdə, hansısa ictimai yerlərə çıxanda gigiyenik qaydalara riayət etsək, bu rəqəmlər bu səviyyələrdə qalsa, yəni bu demək, o deməkdir ki, biz xəstələrimizə normal tibbi yardımı xəstəxanalarda göstərə bilərik. Bununla əlaqəli olaraq bəzi rəqəmləri də çatdırmaq istəyirəm. Çarpayılarımızın doluluq faizini. Bakı şəhərində bugünkü gündə 24% təşkil eləyir, regionlarımızda isə 11% təşkil eləyir və ümumi ölkə üzrə 14% təşkil eləyir bugünkü gündə çarpayılarımızın doluluğu. Bu o deməkdir ki, bugünkü gündə biz yoluxan xəstələrimizə tibbi xidməti göstərməyə hazırıq və çarpayı fondumuzda heç bir problem yoxdur.